Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmov oğlu Anar Məhərrəmovun Azərbaycan Respublikasının İspaniya Krallığında və Andorra Knyazlığında fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Ümumdünya Turizm Təşkilatı yanında daimi nümayəndəsi vəzifələrindən geri çağırılmasına münasibət bildirib. O deyib ki, bu normal haldır. Oğlumun geri çağırılmasına normal baxıram, çünki səfirlərlə bağlı belə bir qayda var ki, mütləq 5 ildən bir dəyişilirlər. Cənab prezidentin verdiyi istənilən qərar bizi qane edir. Bu məsələ cənab prezidentin tam səlahiyyətində olan məsələdir. Allah onu qorusun. Nə məsləhət bilər, biz də ona hazırıq, deyə Abel Məhərrəmov bildirib. Sabiq rektor oğlunun peşəkar diplomat olduğunu və 6 xarici dilə yiyələndiyini deyib. Oğlum 20 ildir ki, diplomatiya sahəsində çalışır. Avropada təhsil alıb. İngilis, rus, fransız, ispan, portuqal və türk dillərini bilir. Yəqin ki, cənab prezident oğlumu işsiz qoymaz. Ya iş verərlər, ya da Allahın köməyi ilə bir yerə təyin olunar. İkisi də bizi qane edir, deyə Məhərrəmov əlavə edib.